Adın nədir oğlum? Münəvvərdir ağam. Əlindəkiləri yerə qoy. Bil ki, ey Münəvvər, kişinin naməhrəm qadına baxması iblisin onun ürəyinə sancdığı bir oxdur. Və onu da bil ki, möminin gözü naməhrəm qadının gözəl yerlərinə sataşdıqda gözünü ondan çevirsə, Allah onu cənnətdə huri ilə evləndirər. Bir də belə iş tutmaram ağam, bağışlayın. Qulaq as qızım. Yaxşı-yaxşı fikirləş. Şeyx qarşı otağa